Hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Baku TV-yə istinadən xəbər veririk ki, müğənni Aslan Hüseynov vəfat edib. Onun yol nəqliyyat hadisəsi zamanı öldüyü deyilir. Qəza zamanı 55 yaşlı ifaçının yanında olan sərnişinin də vəfat etdiyi bildirilir. Qeyd edək ki, ötən gün mərhum müğənninin anasının 7 mərasimi keçirilib. Digər məlumatda isə bildirilir ki, Baş Dövlət Yol Polisi İdarəsinin sözcüsü polis mayoru Namidən Piriyev Qafqaz İnfo açıqlamasında bildirib ki, müğənni Aslan Hüseynovun qəzaya düşərək vəfat etməsi xəbəri yalandır. Avtomobil Aslan Hüseynovun adına olub, özü maşında olmayıb, qəzada sürücü vəfat edib. Bu barədə gün ərzində daha dəqiq və rəsmi məlumatı sizlərə təqdim edəcəyik.